Haqqı ödənilən ictimai işlərə cəlb olunan şəxslərlə yanaşı özünü məşğulluq proqramına qoşularaq dövlətin verdiyi avadanlıqlardan yararlanan şəxslərin iş prosesi ilə bağlı monitorinqlər apardı. Dövlət Məşğulluq Agentliyinin Mərkəzi Monitoring və Qiymətləndirmə Filialı bununla bağlı nəticələri açıqlayıb. Son 6 ay ərzində haqqı ödənilən ictimai işlər üzrə 18.487 iş yeri monitoring edilib, özünü məşğulluq proqramı üzrə isə 4.244 monitoring aparılıb. Məlum olub ki, bu proqrama qoşularaq yaradılan imkanlardan sui-istifadə edənlər var. Belə ki, bəzi hallarda vətəndaşlar onlara verilən əmlakı satır, yaxud başqasına verir. Rəsmi qurumlar xəbərdarlıq edir ki, bu halda həmin şəxslərə verilən avadanlıqlar geri alınacaq, eyni zamanda onlar barəsində qanun çərçivəsində tədbir görüləcək. Müsbət nəticələr var. Çox təəssüflər olsun ki, negativ hallar da var. Biz görürük ki, üçüncü şəxslərə verilməsi, əmlakı bilərəkdən zərər yetirilməsi və yaxud da ki, satılması, verilən avadanlıqlar düzgün istifadə edib-etməməsi, biznes planı uyğun olub-olmaması əsasən aralıq monitorinqdə üzə çıxır. İstifadə edilmədikdə biz vətəndaşlardan əmin əmlakı alıb, digər növbədə olan digər vətəndaşlara təqdim edirik. Dağlıq Şirvan iqtisadi rayonu üzrə başlamışıq. Burada Axsu, Şamaxı, İsmailı və Qobustan rayonu üzrə başlamışıq və dediyim kimi növbəli şəkildə digər rayonlarda da ezam olaraq monitorinqlər həyata keçiriləcək.